Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Öz dünyam vardı. Dört nəfər qalmışsınız. Dört nəfər, bəli. Mən tək qalmaq dəmirəm. Tək qardaşın deyəm və olmaq dedi. Qədənə o Allah bilir, mənə nəfər vardı. Yəni ki, baxıb küsü dəmir. Qardaşın o işləyəndi, mənəm bu olsun. Yəni ki, mənə də Mənim bacım oğlu Nicat oktyabrın 2019-un oktyabrın 20-dən yəni bunu hərbi hissəyə yola salardı deyib düşmüşdü en hərbi hissəyə bu Beyləqanın haramın düzü deyilən bir yeri var bu orada. Ondan sonra oradan bu hərbi hissədən biz bilirdik, bilmirdik ki yəni kim bilir sabah başlayan nə gəlir yəni. Sonra müharibə başladı, bu Füzuli, Xocavənd, Füzulidən sonra Şuşa, sonra Şuşadır ki, bizim uşaq şəhid oldu. Şuşa şəhərində. Şuşa şəhərində, bəli. Uşaqlığından o atası vaxtından tez yəni, bitirib özünü vəfat edib. Onu mən körpəliyinə məsələn mən götürmüşəm, mən özüm himayədar olmuşam o uşaq üçün. Anası, yəni mənim bacım onun kusurlu olduğuna görə, yəni mən özüm uşağı məsələn ata əvəzi olmuşam, mən dayı kimi. Biz ata, dayı bala yox, dost kimi olmuşuq yəni bu uşağına. Sağ olsun. Amma qaldı ki, biz onun şəhidliyini eşitdik, yəni bu şəhid olmağına bizə hamımıza çox elə bir sarsıdıcı oldu. Nə zaman eşitdiniz? Ayın bu, haradasa 3 gün, 4 gün olar belə. Ayın 3-ü mənə zəng elədi, ayın 3-ü günü. 8:30-da səhər tezə mənə zəng elədi, dayı nə təhsənin amanında yox, oyan bu yan, dedim, mən yaxşılıq. Axşam deyə zəng eləm, dərtləşərik. Elə o bu, ondan sonra bizə, elə onun 4-ü səhəri bizə xəbər gəldi ki, uşaq minəyə düşür. Eləmədi uşaq mənə zəng. Ondan sonra deyilmiş, yaxşılıq. Mənə xəbər gəldi, yəni mənə necə xəbər gəldi ki, yəni hərbi hissədən mənə, şey, hərbi yox, hərbi komissarlığından mənə zəng olundu ki, bəs, Nizatın dayısı sizsiz, dedim, bəli, dedi ki, gələ bilərsiniz bankomata, dedim ki, nə olub da, yəni, dedi ki, sizin uşaq, dedi, yaralanıb bel hissəsindən, dedi, gələrsiniz, hər şey burada aydınlanır. Dedim, haradadır uşaq, dedi ki, Füzuli, Əhməd bəy, Füzulinin rayonunun şeydə, Əhməd bəylə də diagnostikadır. Bildim ki, bu uşaq diagnostikalıqdır, yəni, uşaq hər, uşaq şəhid. Ailədə bir özü, bir anası Bəli, bəli, bir özü, bir anası. İndi anası, anası bəli, tək qalır. Yəni, indi o, indi mən himayəmə götürürəm anasını, yəni bacımdır, yəni. Ömrümün axırına kimi o xanım üçün, bacım üçün mən qulam. Bəli, gəliblər o dəfindən sonra. Bir, iki yerdən, qurumlardan gəldilər, yəni burada. Yəni, bir, yəni, əmək əhəli sosial müdafiə fondundan gəlmişdilər sonra, bu, bizim bu, Abşeron rayon bələdiyyəsi, sonra icra hakimiyyəti, İradə xanım özü iştirak elədi, icra başçısı, yəni dəfnində. Yəni, belə gəlmişdi. Mənim
Nicat balamın dostu, yaxın sirda, həm burada qonşusu, həm onu necə deyim sizə, yaxın sirdaşı da bir sözlə. Mən heç bilmirdim ki, o uşaq həmən bu iki dost, iki qonşu hərbi, ən hərbi hissədə hansı bir yerdə olarlar. Biz onun and içməsindən sonra həmən bu bizim uşağın, yəni Nicatının, şəhidimizin and içməsinə gedəndə mənə dedi ki, uşaq dedi, dayı, bəs Əmrah da buradadır. Dedim, hansı Əmrah? Düzü, biraz tanımadım da demək olar ki. Dedi ki, qonşumuz, mənim qonşum Rəcəbov Əmrah. Dedim, uşağı mənə tanış eləyərsən. Elə and içməsində mənə tanış elədi. Gəldi bizlə oturdu həmən hərb hissədə. Qoşum, yəni münasibət yaratdıq onunla, tanış oldum yaxından. Amma qaldı ki, Əmrahın mən həqiqətən də onun da şəhid olmağının eşitdim mən həqiqətən. Mən özüm elə bir stres içində yaşayırdım. Dedim ki, mən, bu uşaq orada şəhid olubsa mənim də uşağım oradadır. Evlatları oradadır. Hamı şəhid ola bilər. Hamı nəsə indi Allah'ın Hər bir insan şəhidlik yüksəliyinə qalxa bilmir. Rəcəb Əmrahın ailəsi var idi? Yox, onun, mən bildiyimə görə o uşağın ailəsindən bir dənə xalası var idi. Ona himayədar kimi olmuşdu. Yəni onun, amma indi bu ki, axtarışına çıxdım mən həmən uşağa. Mən Füzuliyə getdim, Qarxanbəyli, mənim Nicat balamın yanına, Şuşanın, Füzulinin Qarxanbəyli kəndinə. Mən onu orada deyəndi ki, uşaqla görüşdüm, nə lazımdır da, döyüş bölgəsidir. Özə döyüşün ən pis vaxtında gedib, uşaqla mən görüşə getdim. Amma sonra qaldı ki, mən uca oradan ki, abratın gələndə, mən uca Əmrahla maraqlandım ki, yəni görüm bu uşağın necə almaq olar. Yəni, fərqi yoxdur. O, ürəyim istəməsəydi, o Əmrahın da şəkili, məsələn, bizim. Bu şeydə ikisinin şəhadətidir. İkisi də şəhadətə qovuşublar. Elə bir ikisi, necə deyim sizə, deyirəm belə həyəcan oluram, pis oluram. Yəni, mən iki dənə balamı itirmişəm. Nəinki iki balamı, elə bir şəhidlərimizin qardaşlarımızdır, balalarımızdır. Yəni, insan biraz həyəcan olanda mən özümü saxlaya bilmirəm. Yəni. Olan olub, keçən keçib, nə eləyə bilərik? Əlimizdən nə gəlir? Yox, mən bildiyimə görə onun dəfini olunmayıb, yəni necə. Onun bütün məlumatlarını mən bu binaya mən özüm xəbər vermişəm. Həmən Əmrahla bağlı. Yəni, gedib bütün hər bir şeyini öyrənmişəm, gəlib məlumatını. Bir dənə adam deyə bilmirəm, məsələn, mən deyə bilmərəm kimsə maraqlanıb ya maraqlanmayıb. Amma mən öz borcumu, məsələn, necə deyim, şəhidlərin, bu şəhid olaraq mən öz borcumu onu yetirdim ki, yəni, bura xəbər elədim ki, bizim uşaq şəhiddir. Valla, indi belə desək, bizə var dövlət o elə bir şeydir ki, yəni var dövlət bizi o uşağı dala qaytarmayacaq. Nəsə də istəsə, o dala qaytarmayacaq. Bizə vacib uşağımız idi ki, sağ-salamat evinə gəlsin. 3 ay qalmışdı ki, 4 ay qalmışdı ki, evinə gəlsin. Aprel ayının birində evində olmalıydı. Ki, yəni mən o uşaq əsgər qutarıb gələndən sonra mən o uşağı anasına təhvil verəcəyəm ki, bax, nə qədər mən burada idimsə, yəni necə, mənada yox ha, yəni evladıdır, evlad himayə olaydı ona. Amma qaldı ki, uşağın belə şəhid olmağına, yəni bu himayədəsi mənəm onun. Bu günahının, yəni məzunlar, məzun evi sosial müəssisəsinin sakiniyəm. Salahov Nicat qonşumdur. Şəhid olmağını işləndə çox kədərləndim. Həmçinin Rəcəbov Əmrahın şəhid xəbərini də eşitdikdə çox pis olduq. Çünki biz bildiyiniz kimi dövlət himayəsində böyümüş insanlarıq. Biz bir-birimizə bacı qardaşıq. Yəni, bir yerdə böyüdüyümüzə görə yəni biz ayrı seçkilik yoxdur bizdə. Yəni, biz özümüzə yaxın bilirik hamısını. Ona görə də çox kədərləndik və bugünə kimi inana bilmirik ki, Əmrah da, Nicat da şəhid olub. Yəni, onların yoxluğuna inanmaq istəmirik. Nicat çox güləriz, zarafatçıl bir oğlan idi. Yəni, hər kəsindən yola gedərdi, hər kəsindən
deyib gülərdi. Yəni qaşdı qabaqlı belə deyək də davakar biri deyildi. İstəyimiz yəni biz qonşular olaraq yəni xahişimiz odur ki, şəhidimiz Salahov Nizatın dayısı Salahov Vüqar özü də anası kimi şəhidimizin anası kimi internat məzunudur və 3 ildir ki burada məzun evində mənzillə təmin olunmaq üçün ev növbəsinə dayanıb. Biz istəyərdik ki onun evlə təmin eləsinlər burada mənzillə ki bacısına yaxın olsun. Çünki hal-hazırda şəhidimizin dayısı kirayədə yaşayır. Yəni uzaqdır. Yəni yaxın olardı şəhidimizin anasına, bacısına yaxın olardı ki yəni daha yaxşı qayğısına qalsın, daha yaxşı bacısına kömək olsun. Yəni biz qonşular əlimizdən gələni eləyirik, edəcəyik də hər zaman. Lakin dayısı doğmasıdır onun. Qan bağı yəni, tam qan bağı tamam başqadır, bəli. Dayısı da hər ikisi internat məzunudurlar.